Ne işləyirsən? Ben? Ben heç yerdə işləmirəm. Sən belə çox gərginsən. Gərgəm ona görə ki, hansıkən? İslamabad. İslamabad. Şomanlı gir. Şomanlı gir. 2-5 ildə sizin işlədiyiniz bir müddətdə, vaxtda, bu Sovetiyyədə heç nə görünmür ortada. Siz deyə, qalqlar özü gedərdiniz ki, mən deputatam, mən gəldim, heç mən burada hesa edilən deyiləm. Amma çəkilən yollar hamısı saxta. Dedilər onu. Telefon xətləri saxta. Dedilər onu. Sovet hökumətindən qalmadı, heç nə elə olur. Bunlar dedi də, bax, bunlar hamısı deyilir. Yeni bir şeydir, təzə bir şey. Onun müddətində axı bunlar niyə düzəlməyib? Şəhidlərə aid bir abidə yoxdur. İndi ki, onu aidiyyatı strukturlarla deyirsiniz ki, ola bir şeydir. Siz deyirsiniz ki, biz prezidentlə insanlar arasında elçiyik. Və siz öz elçili vəzifəsini niyə yerinə yetirirsiniz? Hocam, məni ittiham eləmirəm. Mən ittiham eləmirəm. İmtihana gəlmişəm, səhv eləmirəm. Problemi idi. Yox, mən kimə müraciət edirəm? Yox, sən o cür qoymuşsun. Mənim problemi Sovetli problemi. Yox, problemi. Sən o cür qoymuşsun. Deyibsən, deyibsən ki? Mən deyirəm. Yox, deyirsən indi mən səndir. Mənim problemim Sovetli problemi. Şişir, bir də. Hasan bu Sovetli mənə çığılıb, kollektiv müraciət edib. Bax, indi deyilir o. İndi xəbər. İşıqdan xəbərim olub, çünki digər yerlərdə. İndi mən sənə nə deyim, niyə eləməmsən, mən nə deyim? Sovetliyin bu köhnə məktəbin həyəti qayıdıb deyirdilər ki, park tikəcək. Düzdür, onu düzdür, yazır. Gecə saat 12-də satdılar hamısını. Bu günləri bu Sovetlidə yaşayan insanları, bələdiyyəsi, icra nümayəndəsi, saxtalığı üzbaqlayan insanları Azərbaycan xalqına olan... Sən icra nümayəndəsindən narazsan da... Mən hamısından narazıyam. İş fəaliyyəti, bütün güclüqdən hamısının iş fəaliyyətindən narazıyam. Siz deyirsiniz ki, kimisə göndərdim İran müalicə eləməyə. Mən nəyə görə Azərbaycan siyahat səhiyyəsi burdan müalicə eləmək? Yenə də deyir. Mən elə şey... Göndərmədim, deyir, yəni aidiyyatı strukturə müraciət edəmək. Aidiyyatı strukturə, kiməsə müraciət edəmək. Qutar, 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 qutar. Yox, Azərbaycanda niyə olmamalıdır bu? Mən niyə İrana gedməliyəm müalicəyə? Adam onu niyə eləsin o qaydı? Yox, mən gedəm Cəllabada, məndən pul istəyirlərdir, mən niyə eləməliyəm, mənim pulum yoxdur. Sonra nə sözü? Hamısı bu dedilən budur. Bunların xahiş edirəm, Milli Məclisdə qaldırılır, yerinə getirir. Mən niyə eləməliyəm, mən vətəndaşım, haqsızlığı görürəm, danışırım. Sən belə əsəl. Qaldırır, deməsin. Nə, sağ ol, qaldırır. Hamısı yoxlasın. Deputatın fermer təsərrüfatı var. Deputatın əlavə, məsələn, buğda sahələri 20 hektarlarla, 30 hektarlarla var. Kasıb kütləyə. Gedir 2 dənə inək almağa. Onu da xəstə inək verirlər. Ged, heç edilə vaxt vermirlər. Əgər adamı yoxdur, onu eşitməyəcələr. Verməyəcələr heç yox. Mədəniyyət evimiz yox. İdman kompleksimiz yox. Bizdə elə idmançılar çıxıb, xəstəxanamız yox. Bəli, doğru deyirsən. Niyə mən? Bax, buradan gedib xəstəni xəstəxanaya çatdırınca, dejurda da tapmaq olmur heç bir şeydə.